Və mən indi sizə aid sujeti təqdim eləmək istəyirəm, gəlin izləyək. İfa tərzi ilə seçilən tenor Anar İlhamlı. Anar İlhamoğlu Məmməd Bağırov 1983-cü ildə Şəki şəhərində musiqiçi ailəsində dünyaya göz açıb. Atası İlham müəllim dövrünün peşəkar qarmon ifaçılarından olub. İlk müəllimi atası olan ifaçı musiqi təhsilini artırmaq məqsədi ilə Şəki şəhəri 2 saylı musiqi məktəbinə üz tutur. Daha sonra Milli Konservatoriyaya qəbul olur. Orada bir çox tanınmış karife ustadlardan Ağaxan Abdullayev, İslam Rızayev kimi böyük sənətkarlardan bəhrələnən Anar, eyni zamanda tanınmış pedagog Teymur Əmrahdan da vokal dərsləri alır. Tələbəli illərində Sərxan Sərxanın repertuarından Ay Gecikən Məhəbbətim adlı mahnını yenidən oxuyan Anar, diqqətləri üzərinə çəkməyi bacarır. Bir yarpağım son baharda sarılıram yetim yetim. Bir müddət sonra müğənninin Yoruldum adlı mahnısı işıq üzü görür. Yoruldum, yoruldum, boş umutlar bəsləməkdən yoruldum. Anar şah qrupunda da salis kimi çalışıb. Həsrətimiz oldu vüsal, anam sizə elçi gəlir. Anar özünü hərbi orkestrin solisti kimi də sınayır. 2010-cu ildən etibarən o Fövqəladə Hallar Nazirliyinin akademiyasında hərbi orkestrin solisti kimi fəaliyyətə başlayır və akademiyada zabit və kursantların qarşısında konsert proqramları ilə çıxışlar edir. Aldın keşidir, andı amalı, vətən sevgisidir, dövləti varı. Sonralar müğənni özünü vokal musiqisində tapdığı üçün bu janrı daha çox mənimsəməyə başlayır. Anar, bəstəkar mahnı və romansları peşəkarcasına ifa edən tenorlardandır. Bilməm, niyə getdin, niyə döndün, niyə baxdın? O, 20-dən çox mahnı və sözün müəllifidir. 44 günlük vətən müharibəsi zamanı isə ifaçı fəal iştirak etdi və hərbi ruh yüksəkliyini daha da artırmaq məqsədi ilə hərbi marşlar, vətənpərvər mahnıları bəstələdi. Musiqisi dəyərli bəstəkar Kamala, sözləri Baba Vəziroğluya aid olan Cənab Ali Baş Komandan mahnısı isə Anarın repertuarında əsas yer tutur. Başəyir, sən and içər bayrağa, sənin azad etdiyin hər bir qarış torpağa. Anamıza Zərbaycan qovuşdu Qarabağa. Qalmadı qisassız bir damla tökülən qan. Anamıza Zərbaycan qovuşdu Qarabağa. Qalmadı qisassız bir damla tökülən qan.